Gözəl, süper, maşallah. Bizdə qiymət münasib qiymətədir. Normal, gözəl. Ona görə millətimizə sağ olsun, gəlib alırlar. Məydə bazarlığı hələ yeni başlayır. Doğru desəm, hələ ki, getməmişəm, ancaq sentyabr ayından artıq planlaşdırıram. Yəqin ki, bahadır, mən elə düşünürəm. Alıcı üçün həmişə hər şey bahadır. Yəni, belə stabildir, normaldır yəni. Problem yoxdur. Alınıb, yəni, kişi doğrusu dədəmdən nənəm alıb, yəni, narazılıq eləmirlər. Artma artıb əlbəttə ki, çox yox amma artıb da biraz. Yəni bilirsiniz keçən illərdə mən siz bu övladımı siz almışdım. Qiymət fərqi görmürəm. Yəni keçən illərdə tutalım uşaq üçün məktəbin o forması üçün köynək 15 manat olsa, bu günlərdə 15 manatdır. Keçən illərdə məsəl üçün də o donlar illərdə qadın qızlar üçün də 25 manat elə bu günlərdə 25 manatdır. Dəftərlər məsəl üçün 40 qəpiydir. Ola bilər hansı bir 3 qəpik, 4 qəpik qalsın, bu da ki, o qədər də o bizim o sıçanlar büdcəmizə təsir etmir. Bir yer yoxdur ki, gedib ora dərdimizi deyib və disək də baxan olmayacaq. Bu bir məna, disək də mənası yoxdur. Qərar qəbul olunub ki, məktəbli formaları yenilənməlidir. Birbaşa direktorlara, direktorlar müəllimələrə, müəllimələr də uşaqlara, uşaqlar da gəlirlər yazıq valideynlərə. Artıq o təsir edir ki, belə deyim, valideyn onsuz da məcburdur onu almağa. Çünki məktəb və hazırlıq müəllimləri bunu tələb eləyir. Amma qiymətlərin qalxması həm valideynlərə, həm də satıcılara da çox ziyandır. Çünki valideynlər və millətimiz buna əziyyət çəkir qiymət qalxmasına. Amma yəni ücret belə baxıblar, biz də məcburuq bunu satmağa və valideynlərin də borcudur ki, bunu almağa. Düzdür, bunlar biraz çətinlik olacaq, maddi sıxıntılar olacaq. Çünki 6 manatlıq kitablar 10 manat olur, 8 manat olur və bu da dövlət büdcəsinə həm ziyan, həm xeyir verir. Çox da bahadır, mənim heç pulum da yoxdur almağa. Necə olası da bilmirəm. Heç dövlətdən yardım da almıram. Baxmaq üçün, almaq üçün pulum yoxdur. Hədən alasım, al demaqdan. İşləmirəm, eləmirəm. Mən özüm bir satıcıyam, yəni kağızların qalxmasına əlaqədərdir. Bu saat adır kağızın paçkası 9 manatdır. Ona görə də bəzi nəşriyyatlar kağızın sayına görə də kitabların qiymətini qaldırır. Yəni, satıcıları, alıcıların da çoxu narazıdır, yəni qiymət qalxmasından narazı tərk edirlər dükkanı. Qiymətlər hal-hazırdır, yəni elə də normal qiymətlər deyil. 25-dir, 35-dir şaketlərdir. Amma İnşallah aramızda təbii ki, qiymətlər daha yaxından tanış olacaq. Məktəb geyimlərində türk geyimləri də var, bizim yerli mal da var. Mala görə qiymət dəyişir. Normaldır, keyfiyyət də yaxşıdır, qiymət də normaldır. Artım o qədər təsirli hiss olunmur. Çünki keçənkinə bu ikində artım o qədər hiss olunmur. Çünki Türkiyədən gələn mallarla burada tikilən mallar arasında fərq az olduğu üçün istehsalçılar burada daha çox tikirlər, üstünlüyü burada tikilən fabrikanın üstünlüyü verirlər. Onun üçün qiymət daha incidir.